Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Xankəndində sensasiyon qalmaqab. Nazir Qarabağdan qaçdı. Qarabağda erməni separatçıların nümayəndəsi özünü ərazi idarə etmə naziri kimi təqdim edən Hayk Xanımyan Fransaya qaçıb. Alpaz xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Məlumata görə Arayk Arutunyanın ən yaxın adamı hesab edilən Xanımyan dələduzluq edərək külli miqdarda pul götürərək Fransaya qaçıb. Hayk Xanımyanın bir neçə nəfərə toplam 10 milyon dolara yaxın pul atdığı üzə çıxıb. Belə ki, müharibədən sonra Qarabağda bir sıra əkin sahələrinə sahiblənmə, habelə tikilən yeni evlərdən mənzillə təmin olunması, eyni zamanda işə düzəltmə adı altında Xanımyan bir çoxlarına vəd verib və pul alıb. Xanımyanın aprelin 23-dən Ermənistana getdiyi və buradan Parisə uçduğu bildirilir. Erməni mediası iddia edir ki, Xanımyan Ameribankda 2020-ci ildə 640 min dollar kredit götürüb və bu vəsaiti də bugünə qədər ödəməyib. Qeyd edək ki, erməni mediasının məlumatına görə Hayk Xanımyan hətta Arayk Arutunyana məxsus olan böyük meyvə bağlarını girov qoyaraq külli miqdarda pul krediti götürməsi də məlum olub.